İqtisadiyyat Nazirliyi yanında anti-inhisar və istehlak bazarına nəzarət dövlət xidməti tərəfindən dövlət müəssisə və təşkilatlarının satın almalara məsul nümayəndələrinin iştirakı ilə satın alma prosedurları rəqabətlilik və səmərəliliyin təmin edilməsi mövzusunda növbəti onlayn görüş keçirilib. Cənab Prezidentin tapşırığına əsasən dövlət satın almaları sahəsində qanunvericiliyin təkmilləşdirilməsi, normativ hüquqi sənədlərin hazırlanması, dövlət satın almaları prosedurlarının elektronlaşdırılması və bunun üçün dövlət satın almalarının vahid elektron portalının yaradılması, dövlət təşkilatları tərəfindən həyata keçirilən satın almalarda şəffaflığın artırılması, satın almalar prosesində iştirak edən şirkətlər arasında sağlam rəqabətin təmin olunması istiqamətində antinsar və istehlak bazarına nəzarət dövlət xidməti tərəfindən geniş miqyaslı tədbirlər görülməkdədir. Hazırda ölkədə dövlət satın almalarını tənzimləyən normativ hüquqi bazanın təkmilləşdirilməsi, dövlət vəsaitləri hesabına malların, işlərin və xidmətlərin müsabiqə əsasında satın alınmasının qanunvericiliyə uyğun həyata keçirilməsi və müqavilələrin icrasına nəzarətin təmin edilməsi, satın alan təşkilatların mütəxəssislərinin ixtisas səviyyələrinin artırılması üçün tədbirlərin görülməsi və qanunvericiliklə müəyyən olunmuş digər vəzifələrin yerinə yetirilməsi məsələləri dövlət xidmətinin qarşısına vacib məsələlər kimi qoyulmuşdur. Satın alan təşkilatların 100-dən çox nümayəndəsinin iştirak etdiyi onlayn görüşdə dövlət satın almaları sahəsində qanunvericiliyin tələblərinə ciddi riayət olunması, mütəxəssislərin ixtisas səviyyəsinin və nəzəri biliklərinin artırılması məqsədi ilə təşkil olunduğu və bu tədbirlərin mütəmadi olaraq davam etdiriləcəyi diqqətə çatdırılıb.